Məsələn, belə bir dövrlərdə dalbadal qidalar, ardınca şirniyyat, şəkərli məhsulların istifadə edilməsi, bunlar əlavə qidalardır, amma ard-bard bunlar istifadə olunur, sonunda da dondurma istifadə olunur. Və hamısından istifadə olunduğu zamansa, bəzən diskomfort hallar yaranır mədə-bağırsaq sistemində, köp deyək yarana bilir. Bu zaman üçün de bir resept deyək. Mən yəni qidalarını çox kəsməyin tərəfində deyiləm. Onsuz da %70 yenə də eyni qeyri-səmərəli qidalanma şəklində davam edə biləcəklər. Məsələn, hər kəsin evində ola biləcək və çox rahat tapılacaq bitkilərin adını çəkəcəm. Yarpız, raziana, melissa. Melissanın digər adı limon otu gedir, oğul otu gedir, ballı nanə gedir. Yəni hər dildə deyirəm. Müxtəlif regionlarda müxtəlif adlarla. Kim hansı tanışdısa bilsin. Hansı tanışdısa onu istifadə edə bilərlər. Bu üç bitkini, yarpız, raziana və melissa. Hərəsindən bir xörək qaşığı götürülüb, yarım litr qaynar suda 20 dəqiqə dəmlənilir. Dəmləndikdən sonra alınmış məhlul yeməkdən 20 dəqiqə əvvəl daxilə qəbul edilir. Həm mədaltı vəzini fermentasiya prosesini artıra bilir, həm bağırsaqda köpü aradan götürə bilir, həm də nisbi sakitləşdirici təsir göstərə bilir.